sağ qovuşduran acan. Allah hoş qədəm xanım. Tamamlaşsın qurban. Allah şaddır da. Bu 14 illik mənim həsrətimi Xoşqədəm xanımın komandasının. Xoşqədəm xanım bir də onun orada könüllü üzvləri həyata keçirdi. Onlara mənim canım qurban olsun. Mən atamla anamı ziyarət eləmirəm. Bax bugün gəlmişəm onların ziyarətinə. 14 ildir mən onları ziyarət eləmirəm. Şükür bugünkü günə. Nə haqqında qardaşıyam, Allah bu işdə təşkilatçılıq eləyənin, əziyyət çəkənin, hamısının canını sağ eləsin. Ömrümüz uzun olsun, sizin də, Xoşqədəm xanımın da. Axır ki, gözümüz yoldan yığıldı. Bizim qardaşımız gəldi. Hamınıza təşəkkür eləyirik sizin. Bu işdə kimin əziyyəti var, haqqı var, halallığını versin. Natiqə iki qızı, bir oğlu sağdı. Olan heç biri onu ata deyib onu. Yanına gəlmədilər, məzarına da gəlmədilər. Onun bir gedənə bir bax, özünə qalan, o ortadakı olan adı Səfadır. İndi o uşaq ona yaxın oldu, o birisilər ondan yaddı. Qızı rəhmətə gedirdi, gəldi qızına qovuşdu, şükür Allaha.